Bəli, biz hardayıq? Bu günlərim Laçında, demək, Zavuq kəndindəyik. Gəl, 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 gəl. Burada demək biz Zavuq kəndində. Gəl, gəl, gəl. Bax, oranı çək. Zavuq kəndində gözəl şəkildə gördüyünüz kimi cənab prezidentimizin siyasət nəticəsində gözəl şəkildə tikilibdir. Evlər tikilibdir, bizim insanlarımız məskunlaşıbdır. Bax, bax, bu günləri bizə yaşadanların mən qarşısında baş əyirəm. Cənab prezidentimizə sağ ol deyirəm. Bütün şəhidlərimizin qarşısında baş əyirəm. Eşq olsun dövlətimizə, eşq olsun vətənimizə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bəli, Zabuq kəndindəyik. Mən Vüsal Kəlbəzəri və bizim komandamız dövlətimizin gözəl gördüyü işləri işıqlandırırıq. Təşəkkürlər, minnətdaram. Sağ ol.